Bu idman zalımızdan inşallah bayaq da qeyd elədim, xarici ölkələrdə Azərbaycan bayrağını dalğalandıran boksçular, idmançılar, çempionlar çıxacaq. Abşeron rayonu Mehdəbad qəsəbəsində gənclərin sağlam inkişafına və idmanın təbliğinə xidmət edəcək növbəti mühüm layihənin açılışı baş tutub. Gənclər və İdman naziri Fərid Qayıbov Mehdəbad qəsəbəsində yerləşən Cənub İdman Klubu və Respublika Kompleks İdman Məktəbinin yeni idman zalının açılış mərasiminə qatılıb. Tədbirdə Azərbaycan Boks Federasiyasının rəhbərliyi, Abşeron rayon İcra Hakimiyyəti başçısının müavini Gülnar Rəhimova, idarə və müəssisənin rəhbərləri, şəhid ailə üzvləri, veteranlar, idman ictimaiyyətinin nümayəndələri və qəsəbə sakinləri iştirak ediblər. Əvvəlcə tədbir iştirakçıları idman zalında yaradılan şəraitlə tanış olublar. Bildirilib ki, müasir standartlara cavab verən zalda gənclərin müxtəlif idman növləri ilə peşəkar şəkildə məşğul olması üçün hər cür şərait yaradılıb. Açılış mərasimində çıxış edən nazir Fərid Qayıbov ölkədə idmanın inkişafının dövlət siyasətinin əsas istiqamətlərindən biri olduğunu vurğulayıb. Nazir qeyd edib ki, Prezident İlham Əliyev tərəfindən gənclərin sağlam ruhda böyüməsi, onların idmana marağının artırılması və beynəlxalq arenalarda uğurlar qazanması üçün mühüm addımlar atılır. O bildirib ki, regionlarda və qəsəbələrdə müasir idman infrastrukturunun yaradılması gələcəyin peşəkar idmançıların yetişməsində mühüm rol oynayır. Təşəkkürümüzü bildirmək istəyirəm. Həm yerli əhaliyə, həm icra orqanlarına həmçədə ki, bu zalın böyük əməyi olan, bu günləri bu zal o qədər də böyük deyil, amma bu günləri bu bölümdən görə uşaqlar var. Hansılar göstərindən biz artıq görürük ki, onlar gələcəyin çempionları olacaqlar. Daha sonra çıxış edən Abşeron rayon İcra Hakimiyyəti başçısının müavini Gülnar Rəhimova Abşeron rayonunda son illər həyata keçirilən geniş miqyaslı abadlıq və sosial layihələrdən danışıb. O qeyd edib ki, rayonda gənclərin asudə vaxtlarının səmərəli təşkili, onların sağlam həyat tərzinə cəlb olunması və idmana marağının artırılması daim diqqət mərkəzində saxlanılır. Gülnar Rəhimova yeni istifadəyə verilən idman zalının Mehdəbad gənclərinin inkişafına mühüm töhfə verəcəyini bildirib. Digər çıxış edənlər də gənclər üçün yaradılan bu cür müasir şəraiti yüksək qiymətləndirərək belə layihələrin gələcək nəslin sağlam və vətənpərvər ruhda formalaşmasına xidmət etdiyini vurğulayıblar. Bu idman zalımızın Mehdəbad qəsəbəsində yerləşməyi Mehdəbad, Fatmayı, Dicaq, Coradil bu qəsəbələrin, bu kəndlərin, bu zalda övladların məşq eləməyinə, sağlam olmağına, gələcəyin hərbiçiləri, əskərləri, gələcəyin çempionları yetişməyində çox rolu olacaq. İnşallah bu idman zalımız xalqımız üçün, millətimiz üçün düşərli olsun. Sonda tədbir iştirakçıları idman zalında keçirilən nümunəvi məşq prosesini izləyib, gənc idmançılarla xatirə şəkli çəkdiriblər. Nizami Rəsulov, xüsusi olaraq Dinas TV üçün.